Naftalanda isə evlərdən birindən oğurluq edən dəstə üzvləri fiş edilib. Şəhər sakinləri Elvin Əhmətli, Hikmət Məmişov və Arif Əliyev əvvəlcədən bir araya gələrək Elvin Əhmətlinin yaxın qohumunun mənzilini soyublar. Evdən 60 min manat naxt pul, 20 min manat dəyərində qızı zinət əşyalarını götürüblər. Əldə etdikləri pulun yarısını götürüb, qalan hissəsini isə Arif Əliyevin qardaşı Rasif Məmmədzadəyə verərək saxlamasını istəyiblər. Xalam qızın akimini, onun maşından evinin açarını götürüb, doğru ləqətli şəxsə deymişəm, gedib oğurluğu götürüb açarını ələdəndə qızıl veriblər çıxıb gedib. Naxtalına gəlmişim, naxtalını verib burada saxlamam, saxlamışam. Nə gördü, gəldi. Box telefonunu da götürdü, apardı. Birdən gəl ki, çıxmışam, gəl. Bura baxmam, maşın yanında gəldi, oturdu maşına. Dedi, səni qorxma, mən qorxulurum, sən yox. Olduğu kimi, dedi, sən soraq oturmuyorsan, mən eləmişəm, mən soraq oturmuyorsan. Dedi, dedi ki, açar verən qalıb duraqda, girən qalıb duraqda, sənin bir şey yoxdur, sən sakit dur. Tutulan Elvin Əhmətli, Hikmət Məmişov və Rasif Məmmədzadə maddi sübutlarla birlikdə istintaqa təhvil verilib. Hazırda Arif Əliyevin saxlanması istiqamətində zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir.